Bugünkü gündə əziz həmvətənlərim, deməli o Bəhrəm Bağırzadədir, nədir o barmaqdan əmələ gələn? Bəhrəm Bağırzadə, Kevinşi. O cırıq, o elə bir o onun Kevində səsinə də baxırsınız, elə bir ki, o zorlanan qadın səsi çıxardır ha. Bax o Kevinşi Bəhrəm Bağırzadə rayondan Bakıya gələnlərə uyğunlaşa bilmir deyir. Bəhrəm Bağırzadə, Naxçıvandan eşkəyətdən cinsə laqeyd girənlər. Gəldi, uyğunlaşa bildi vəzifəyə, rütbəyə, kalustuka, ha? Bir pencəkdən Heydər Əliyev gəlmişdi. O balaları trilyonlara sahib oldu nəvələri. Onlar uyğunlaşa bilir, onlara söz deyəmirsən, kasıb kətçilərə deyirsən. Yoxsa sən Afaq Bəşir qızı kimi nəmin xalq artisti da almaq istəyirsən əməkdar da. Yoxsa qohum əqrabanı işə düzəltmək istəyirsən. Bəhrəm, Bəhrəm özünü tanımayan oğlan, barmaqdan əmələ gələn oğlan. Kimsən sən, küçük balası. Ha? Düdük oğlu düdük, sürtük oğlu sürtük. Bir tərəfdən qərar verirlər rayondan Bakıya gələn olmaz cərimələnəcək İlham Əliyev mitinq qorxusundan, inqilab qorxusundan bunu edir. Bir tərəfdən də səni kimi sürtükləri salıblar rayon cəmaatına, lağ eləyirsən, uyğunlaşa bilmir deyirsən. Ha? Ən lağ elədiyiniz Gədəbəy deyiləm ha? Ha? Toz deyiləm ha? O dağlıq bu bölgə ha? Ay Gədəbəydən neçə alim çıxıb, xəbərin var mı? Ay düdük oğlu düdük, sürtük oğlu sürtük Bəhrəm Bağırzadə. Xəbərin var mı Gədəbəydən neçə alim çıxıb, ha? Ay köpək oğlu, talışlara mı lağ eləyirsən, ha? Ha? Talışlar gör nə qədər şəhid verib, ha? Nədir Qarabağda savaşa gedəndə? Olur, orada necə deyim, rayon cəmaatı yaxşı uyğunlaşır. Ölkədən didərgin sallandı, hə, didərgin düşməyə rayon cəmaatı yaxşı uyğunlaşır. Ha? Ac qalanda, nə bilim nə qalanda, hər şey, bütün haqları tapdalananda yaxşı uyğunlaşır şəhidinə ağlamağa rayon cəmaatı, kasıb cəmaat. Amma Bakıya gələndə uyğunlaşa bilmir, ha? Düdük oğlu düdük, sürtük oğlu sürtük. Ha? Düdük oğlu düdük. Cırığın sıçdığı köpək oğlu itdən əmələ gələn nə bilim o nə Bəhrəm Bağırzadə. Bakıda Bakılı qalı və sürtük köpək oğlu. Bakılıların 90%-ni sürtük Əliyevlər rejimi Bakıdan didərgin salmayıb, ha? Ona bir söz deyə bilmirsən, ha? Ona bir söz deyə bilmirsən, ha? Bakının zayını kimlər çıxartdı? Hı? Bakının Zayn Əliyevlər çıxartdı da. Yoxsulluq, aclıq, səfalətdən gəlir Bakıya cəmaat. Yoxsa rayonun Bakının o neftini iyiləməyə hansı ağılsız adam gələr? Rayonda dolanışıq yoxdur. Rayonda iş yoxdur. Rayonda daha da bərbad vəziyyətdir. Heç olmasa dilənməyəsə də Bakıda yer var. Cəmaat ona görə Bakıya gəlir. Hə? Köpək oğlu, itdən əmələ gələn. Gəncədən o tərəfə gedəndə deyirlər bura vətəndir. Bakının neftinin dvaçat o uşa dvaçat yaxınlaşanda görürsən ki neftin iyisin nəfəs alamırsan. Kefimizdən gəlir ya Bakıya. Barmaqdan əmələ gələn. Sənin arvadının bir yerinə. Alçaq oğul alçaq. Biri də gəlib hələ Ruslan Cəlov indi o mənim danılarını atmalıdır. Arvadı Ramiz Mehdiyevin qohumuymuş. Özü nə bilim o təkər yamanan yerdə zaddı o. Ancaq o orada burada siqanlıqla məşğul gəlib indi burada Ramizin qohumunla evlənib. Nə yoxsa kimlə cütləşib nə qayırlar? Gəlib çıxıb Bakıya. Olub Bakılı qəqeş də Bakı ləhcəsindən danışa danışa. Karenoy Bakılı qaldı Bakıda. Hamısı didərgin salmadılar. Bəhrəm Bağırzadə. Sən öl, səni deyirəm. Ağ daş şaxlarıyla qara qovurma pişirib. Kimsə komanda veribsə elə danış rayon camaatını aşağıla. Hansı məmur? İlham Mehriban, nə bilim vilayət kim? Onun arvadına yedizdirəcəm. Sənin ağ daş şaxlarından qara qovurma pişirib. Göt oğlu göt. Bu növbəti göt uşağı göt. Nə de bu vaxt İlham Əliyev geta get vaxtı özünüzü niyə poxa salırsınız hə? Ha? Ha elə bilirsə demokratik olacaq. Ha sıra Almaniya olacaq. Kim nə deyibsə, kim nə poxuyibsə hamısının üzərindən keçiləcək. Ha elə bilirsiniz. Ha? Amerika zorla, Avropa zorla orada. Necə deyələr bu Putin sonrası bir dəyişiklik yaradacaqsa, bu diktatora gedəcəksə,
Bu diktatorlar ve bu diktatorların tulaları öyle bir qanları içilə-içilə, öyle bir ağır vəziyyətdə, öyle bir bunlar inqilablarla gedəcəklər ki, qanları tökülə-tökülə. Köhnəyə baxaq necə çox bolşeviklərə nifrət olurdu, necə çox nələrə nifrət olur, hansı o dönəmlər dəyişdikcə, necə deyərlər, o quruluşlar dəyişdikcə köhnə quruluşa nifrət yaradılları. Elə bir hal ortaya çıxarılacaq ki, biz bu Əliyevlər dönəminə baxanda dəhşətə gələrik. Və onların başına gələnlərin elə başlarına oynar gələcək ki, o növbətilər dərsini götürəcək. Bəhrəm Bağırzadəymiş mənim nə şeyimin başıymış. Göt verən köpək oğlu, götünün yoğunluğuna bax ya, bu Bəhrəm Bağırzadənin. Cındır oğlu, cındır arvadının başını tutan düdük oğlu düdük. Sırtdük köpəyi oğlu Bəhrəm Bağırzadə. Sənin elə Kevenski yoldaşın o polkovnik var bir dənə. Neydi o? Dünən də ondan danışmışam. O cırıq oğlu cırıqdır. Hə, sizi bizə zəmbillə mi göndərirlər? Hə? Köpək uşağı köpək. İtdən əmələ gələnlər. Qancığın balaları qancıq. Qəhbə balaları qəhbə. Sürtük balaları sürtük. Nədir bu xalqdan niyə məzələnirsiniz? Hə? Demirsən ha bu o uyğunlaşamadığın dediğim o bir dənə rayon adamı götürüb götündən bıçağı soxar, üçüncü döşüyü deşiyi açar. Bilmirsən sən bunu edən oğlanlar ola. Nədir bütün avtoritetlər, oğrular, dünyanı silkələyənlər hamısı rayondan çıxmayıb be. Hamısı deyəndə böyük bir hissəsi rayondan çıxmayıb be. Ha? Ha, düdük oğlu düdük. Sürtük oğlu sürtük. Əksinə düzdür, Bakıdan da çıxanlar var. Amma daha çox rayonlardan çıxmayıb be. Alimlər daha çox rayonlardan çıxmayıb be. Azərbaycanı ayaqda saxlayan rayonlar olmayıb be. Sürtük köpəyi oğlu sürtük. Rayonlar ayağa qalxsa heç Heydər Əliyev gələnməzdi. Rayonlar ayağa qalxsaydı İlki bəy ayağını dəng alardı. Bakı qalxdı, Bakını da söndürdülər. Hər rayonda qapını döyürsən tak tak tak. Ay qardaş, kəndin o başında 3 kilometr, 5 kilometr o yanda. Ya filan o biri kənddə. Məmmədəli Məmmədəliyev kimdir? Sənin bütün TTX-ını saysın ha. Amma Bakıda bu qonşu-qonşunun qapısını blokda döyür. Daha doğrusu qapısını döyürsən, deyirsən ha bu qonşu kimdir? Deyir təzə gəlib, tanımıram. Mən 2 ildir gəlib, 7 ildir gəlib. Nə danışırsınız ha? Rayon cəmaatıymış. Ha, ay, ay, Bəhrəm Bağırzadə. Sürtük oğlu sürtük. Sənin ananın dilinin üstünə tökünmə. Sən bilmirsən mi ki? Sən bilmirsən mi ki bu rayon cəmaatı? Sənin arvadını başını alladar bir şirin quşdan, arvadını aparar çayın qırağına, 300 doğdurar, gətirər yanına. Sən rayon cəmaatından sən şütq eləmə, ayrımçılıq salma köpəyi oğlu. Bakı Azərbaycanın ürəyidir. Rayonlarda beynidir. Beynini partladaram sənin köpəyi oğlu. Bəhrəmiymiş, Bağırzadəymiş, arvad paltarı geyindiniz. Rus dilinde danıştınız. Rusa ata dediniz. Köpek uşağı hamınız KGB'nin üzvüsünüz. Ben bilmirəm sizi. Cındır uşağı. Barmaq da nəmələ gələnlər. Düdük köpek oğlu düdük. Rayon cəmaatına lağ eləyim. Ürək sözlərinizi yazın Bəhrəm Bağırzadə. Uyğunlaşamırıq. Hə? Ne oldu? Hə? İlham Əliyev eşşək gətirə bilir xarici ölkədən Bakıya. Uyğunlaşa bilir. Meymun gətirirlər uyğunlaşa bilir. Her cür heyvan gətirirlər uyğunlaşa bilir. Xalq uyğunlaşamır ha. Şəbnəm tozlar, damlamar, o afətlər, mafətlər, o nə bilim manaflar, munaflar. Bunlar uyğunlaşa bilir, rövnəklər. Ha? Uyğunlaşa bilir, rayon cəmaatının qızına basanda, populyar eləyəndə bunları uyğunlaşdıra bilirsiniz. Amma kişilərinizdən xoşun gəlmir ha. Götünüzü qayıraram ha. Göt köpək uşağı, Bəhrəm. Sən və sənin kimi düşünənlərə götünüzü dağıdar hə bu millət. Ağıllı olun hə. Köpək uşağı. Haçandan hə Bakılı oldun sən? Bakıda Bakılı qoyub bu köpək uşağı Əliyevlər. Sovetskini, bütün o Papanlini haraları dağıtmadılar. Bakıda Bakılı qoydular hə. Bir dənə Bakı kəndlərində qalıb oranı da təmizliyə təmizliyə gedirlər. Hamısı didərgin saldılar. Mən
Palana saldılar, döydüler, nə pul verdilər, və ya vermədilər, aldatdılar. Hamısını Bakıdan qırağa didərginlədilər. Afyanla, İtyanla, nə bilim o Xocəsən, Mocəsən, Müşfiq, ora bura. Hamını didərgin saldılar Bakıdan. Sürtük köpəyi oğlan. Afak Beşir kızı da belə dedi. De, deyir, rayondan gələnlər doğurlar, cinsel əlaqə girirlər badvallarda, elə badvallarda doğurlar. Heç nə demirəm ha, heç nə demirəm ha. Bugün rayon cəmatına lağ eləyənlər biləsiniz, biləsiniz. Sizi verəcəm Gədəbəylərin tozların cənginə. Sizi verəcəm tarix yazan Gədəbəylərin tozların cənginə. Aya Bəhrəm Bağırzadə, Manna Media Atropatena devrindən bəri nəslinin hansı nöqtəsini deyirsən, o tanıyırsan ya tanımırsan ondan bəri. Nəslindən bir dənə alim çıxıb bə. Ha? Hə, Gədəbəydən. Azərbaycan ən çox alim Gədəbəydən çıxıb, hə? Zırrama oğlu zırrama. Talışların qəhrəmanlarına bax. Osturaq köpəy oğlu Osturaq. Ağdamın 16 milli qəhrəmanı var, hə? Özünü tanımayan oğlan Ağdamın 16 milli qəhrəmanı var, hə? Hələ axtarsaq Ağdamın 16 yox, ha? 1600 milli qəhrəmanı var. Bilirsiniz də Heydər Əliyevin arvadı Zərfəni Ağdamlar dincətdiyinə görə Ağdamların arası yox idi. Osturaq Azərbaycanı ağladan səxavətlər, nə bilim o Məhəbbət Kazımovlar. Hardan da, hə? Na mən yanmıram da, ha? Baba bu bir dənə o məmur belə yoxdur mu heç olmasa o onun anasını ağlasın. Polislər çoxunuz rayondan gəlmisiniz. Onun maşını götürəndə o narkoman şeylər də onlar hamısı. Tut anasını ağladın da. Afak Beşir kızı da budur. Rayondan gələnlərə dil uzadanlar. Heç nə demirəm. Afak Beşir kızını salacağım. Talış kişilərinin içinə. Talış kişilərinin içinə salacağım. Özünü, kızını da, gəlini də salacağım. Talış kişilərinin içinə. Talış kişiləri onu başa salsın. Afak Beşir kızını. Bəhrəmi də ailəlikcə salacağım. Gədəbəylərin tozlarının əllə. Bəs sonra. Aparıb sərhəddə tutulayacağım. O İlham yol çəkmişdi. Biri keşke arabası gələndə biri gələk yoldan çıxar. O yolun başı var ya, o Qaravəllər tərəf, o böyük qışlar keçsə, ne, o Muncuqlu tərəf. Bak orada salacağım arvadı. Abay, bir iki dəqiqə zəng eləyirəm sana, bir balaca səbirli ol. Bir balaca səbirli ol. Şərəfsiz köpək uşağı. Kəhcan bir qalmış da, bu tərəfdən İlham Əliyə başından qırır kəh cəmatını. Yazıqların günü qara çörəyi para, Bakıya bir tikə çörək üçün gəlirlər. Deyirlər ki, gəlmə günə. Bakıya gələndə uyğunlaşa bilmirsən. Uyğunlaşmayıb nə qayır bə? Bəhrəm Bağırzadə. Rayon cəmatı uyğunlaşmayıb nə qayır? Arvadının götünə barmaq elədi, panetkastıq elədi. Ha? Yoxsa arvadının belə məməşi belə geyinir, belə çəkdi arvadının döşlərinə baxdı kənd cəmatı. Nə qayır də kənd cəmatısa? Ha? Əlbəttə ki, pul olan, işi olan mədəni işinlə məşğuldur. Əlbəttə ki, pul olmayan, küçədə qalan əlbəttə əl açıb dilənəcək də, nə bilim, maşın aynası siləcək də. Nə qayır də kənd cəmatı? Ay Bəhrəm, qızının götünə barmaq elədi. Yoxsa anan o rayon cəmatınla cinsəl əlaqə girdi deyə abicini qalmışsan sən bu rayon cəmatlarınla, rayon insanlarınla. Nə qayır, nə panetkastıq elədi? Ha? Nə panetkastıq elədi? Panetkastıqı mən eləyəcəm, narahat olma. Hakimiyyət dəyişən kimi, Bəhrəm, mən sənə göstərəcəm. Şəbnəm tozdu, pusat, aralasa, dilinlə babelə 24 saat yalıyarsan. Hani Şəbnəminkini yalıyanda, o rayon cəmaatı olmur. Bir salam verəndə bəlkə də iki qat eylərsən. Və yaxud rayondan olan gənirə olsun, başqaları olsun. Hələ mən bu tanımışları deyirəm, bu cır-cırıqları deyirəm. Amma belə də rayon cəmatı sağ Xoçözəyə yaxşı görünmür, ha? Nəysə, Bəhrəm, sənlə mənimki qalsın soruya. Səni mən elə günə qoyacam ki, hələ sənin məlumatların gələcək, anan, bacın, arvadın, məlumatlar gəlsin, mən səndən yaxşı bir efir hazırlayacam. Yaxşı bir efir hazırlayacam.